Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Villa Masazır MTK yaşayış kompleksində yeni villamız satışa çıxıb. Villamız təmirsizdir. Ümumi sahəsi 3 sot içində tikilib. 160 kvadrat metrdir. Sadəcə həyətdə görüləsi işlər var. Mənzilin daxilində görüləsi işlər var. Mənzilimiz təmirsiz satılır. Geniş həyəti. Tam duz gölünün yanında yerləşir. Mənzilini tanış edirəm sizi. Girərkən sadəki sanitar qovşağı. Dəhlizdən keçərkən geniş zal. Gördüyünüz kimi çox genişdir. Və mənzilin prikaratqaları bölünməyib. Bura mənzilin mətbəxidir. Gəlin buradan tanış edim ki, daha aydın olsun sizin üçün. Deməli, bura zal, bura mənzilin mətbəxi. Sadəcə buradan prikaratqa hörülməlidir. Gördüyünüz kimi genişdir. İkinci mərtəbəyə tanış edirəm sizi. Xatırladım ki, birinci mərtəbə və ikinci mərtəbə hamısı maliyyətlə yığılmışdır, hazırlanmışdır. İkinci mərtəbədə ümumən 3 otaq yerləşir və 2 eyvanı var. Gördüyünüz kimi mənzildə iş görülməlidir, sanitar qovşağı, ikinci yataq otağı və üçüncü yataq otağı. Mənzilimizdə xatırladım ki, 3 dənə açıq eyvan var. Daha bir eyvan burada təşkil edir. Ən geniş böyük eyvan buradır. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın. Vaxtınız üçün təşəkkürlər.